İran silahlı qüvvələrinin quru qoşumları məs Qərbi Azərbaycan vilayətində İraq və Türkiyə ilə sərhəddə hərbi təlimlərə başlayıb. Bu barədə Mehr məlumat yayır. Manevrlər xüsusilə Pasiva və Piranşəhər yaşayış məntəqələri arasında təşkil olunub. Hərbi təlimlərin keçirilməsində məqsəd bölmələrin döyüş hazırlığının artırılması və gecə saatlarında hərəkətlərin işlənib, hazırlanmasıdır, belə deyilir. Və qeyd edeyim ki, bundan əvvəl İran İnqilab Keşikçiləri Qvardiyası, yəni Sepah adı ilə tanıdığımız qvardiya, Aras çayı sahilində Azərbaycan Respublikası ilə sərhəddə iri miqyaslı hərbi təlim keçirib. Təlimə Regional Aşura Qərargahı komandanlığı eləyirdi və təlimlər hərbi manevr, döyüş hazırlığının artırılması və yoxlanılması məqsədilə keçirilirdi, iddialarına görə, təbii ki, başqa nə iddia eləyə biləcəklər.